Elbette ki bugün her bir Azerbaycan vatandaşı ordumuzun elde ettiği uğurlara göre sevinir. Her birimiz sevinç hissi geçiririk. Biz hasretle bu günleri gözlüyorduk ki ordumuz bize zafer haberlerini versin ve nihayet ki bugün bu baş verdi. Elbette şehitlerimiz de var. Allah onlara rahmet eylesin. Ancak muharebe elədi ki, muharebədə her iki tərəfdən itkilər olur. Əsas odur ki, ordumuz qeyd etdiyimiz kimi uğurla irəli gedir. Və burada mən bir neçə məqama da toxunmaq istəyirəm ki, uzun illərdir ki, biz müşahidə edirdik ki, düşmən tərəfi davamlı olaraq təxribatlar törədir. Xüsusilə son hadisələr, seçkilərin keçirilməsi, eyni zamanda paytaxtın Şuşaya köçülməsi ilə bağlı bəyanatlar, və digər təxribatçı addımlar hər bir Azərbaycan vətəndaşında hiddət doğururdu və hər birimizi düşündürən məsələlərdən biri o idi ki, nə vaxt biz Qarabağı işğaldan azad edəcəyik və onu da xüsusi qeyd etmək lazımdır ki, bu siyasət çox uğurla həyata keçirildi cənab prezident tərəfindən. Biz dəfələrlə Ermənistana xəbərdarlıq etdik, beynəlxalq qurumlar qarşısında məsələ qaldırdıq və açıq şəkildə mövqeyimizi bildirdik ki, siz bu məsələni həll etmişsinizsə, o zaman biz bunu öz gücümüzə həll edəcəyik. Və bugün Azərbaycan ordusu güclüdür, bugün Azərbaycanda halk, iqtidar, ordu birliyi var. Bugün Azərbaycanda çox yüksək həmrəhlik var, çox böyük ruh yüksəliyi var. Yəni, əsas məsələlərdən biri odur ki, bugün hər bir Azərbaycan vətəndaşı müsəlləh olmağa hazırdır, döyüşməyə hazırdır. Bugün yəqin ki, hamınız görürsünüz ki, aidiyyatı strukturların qarşısında vətəndaşlar toplaşaraq vətənin düşməndən azad olunması üçün gərəkən borcunu yerinə yetirməyə çalışır. Və bizdə qəti inan var ki, biz inşallah tez bir zamanda torpaqlarımızı işğaldan azad edəcəyik. Tezliklə bu günü Şuşada və bizim digər rayonlarımızda qeyd edəcəyik. Təmtəraqlı bir şəkildə bu günlər qeyd olunacaq və mən burada düzdür, bu davamlı olaraq bu fikirlər qeyd olunur, amma mən də onu qeyd etmək istəyirəm ki, hər bir vətəndaşıdan bizim xahişimiz odur ki, informasiyaların yayılmasında çox ehtiyatlı olsunlar. Çünki düşmən özü davamlı olaraq yanlış məlumatlar verir, təxribatlar törədir və əlavə də hansısa bizim tərəfdən bir düzgün məlumat getməyəndə düşmən bundan bizə qarşı çox məharətlə istifadə edir və o da sevindiricidir ki, biz hazırki mərhələdə informasiya müharibəsində də erməniləri xeyli üstələyirik ki, sonra ki, Azərbaycan mediası xeyli profesionallaşıbdır və bu prosesdə maarifləndirmə işində, təbliğat işində öz rolunu ciddi şəkildə oynayır və mən səbirsizliklə gözləyirəm ki, sizin və digər bizim radiolar bu qələbənin son məqamı xüsusi vurğulasınlar ki, artıq Azərbaycan ordusu torpaqlarımızı işğaldan azad edir və buradan təəssüflə onu da qeyd etmək lazımdır ki, həmişəki kimi düşmən üz-üzə döyüşmür, mülki əhaliyə təəssüf ki, atəş açır, bizim vətəndaşlarımızdan dünyasını dəyişənlər var, bir ailənin 5 üzvü vəfat etdi, ermənilər tərəfindən qətlə getirildi və bu da düşmənin əsr xislətini göstərir ki, bu dövlət terörist dövlətdir, bu dövlət faşist dövlətdir, bu dövlətin, baxın, bütün qəhrəman hesab etdiyi şəxsiyyətlər hamısı terrorçulardır, faşistlərdir. Bunlar terrorçulara, faşistlərə heykəl qurulurlar. Bunlar insanları qətlə yetirən, onları zülmə yetirən, zülm edən insanları qəhrəman kimi öz cəmiyyətlərinə təqdim edirlər və ona görə də onlardan hər bir çirkin əməli gözləmək olar. Qeyd etdiyim kimi, qələbə yaxındadır. İnşallah biz tezliklə bütün torpaqlarımızı işğaldan azad edəcəyik və uzun illərin həsrətinə son qoyulacaq və biz yenidən öz doğma yurdumuza, doğma elimizə qayıdacaq.